Salam dəyərli müəllimlər, hər vaxtınız xeyir. Ümumi sınaq 7-ni izah edirəm. Birinci sualımıza baxırıq. Şagirdin fikrini ifadə etməsi üçün daha çox gündəlik keçilənləri refleks edən məhsuldar strategiyalardan biridir. Burada müəllimlər bir və ya bir neçə sualı şagirdə təqdim edir və şagird onlara aid fikirləri yazır. Məsələn, mənim güclü və zəif tərəflərim hansılar idi? Növbəti dərsdə nəyə xidmət etməliyim və s. Müəllim hansı refleks üsulundan istifadə edir? Müəllim istifadə elədiyi refleks üsulu çıxış biletidir. Niyə? Gündəlik keçilənləri refleks etmək üçün bu bir. İkincisi də müəllim lövhədə bir-iki dənə refleksiya sualı yazır və ya səsləndirir və ya nəmin proyektorla göstərir və şagird ona cavab verməlidir. Və yaxud da ki, bu şəkildə də keçirə bilər. Mənim güclü zəif cəhətlərim nədir? Hətta yəni çıxış biletinin tərkibində 3-2-1-in elementləri də ola bilər. Bunu da görə bilərsiniz. Demə cavabımız olacaq C variantı, çıxış bileti. Birinci sualın cavabı olur C. 2-yə baxırıq. Cədvəli tamamlayın. Bu zaman fəaliyyətlər şagirdin öyrənmə tərzləri nəzərə alınaraq müəyyənləşdirilir və sərbəst seçim imkanı verilir. Şagirdin, yəni fəaliyyət zamanı şagirdin öyrənmə tərzini nəzərə alaraq müəyyənləşdirir, sərbəst seçim imkanı verir. Məsələn, qruplarla işləmək istəyirsən, cütlərlə işləmək istəyirsən, fərdi işləmək istəyirsən, öyrənmə tərzlərinə görə dərsi sən izah eləyə bilərsən, hazırlaya bilərsən, keçə bilərsən. Bu differensial təlimin proses komponentindədir. Proses komponentində yük düşür müəllimin üzərinə. Bunu izah eləyən, bunu çatdıran, şagirdə seçim imkanı verən, şagird üçün şərait yaradan müəllimdir və bu olur proses komponentinin xüsusiyyəti. İkinci variantə baxırıq. Bu zaman müəllim şagirdlərin marağını və qavrama səviyyəsini nəzərə alaraq Bloom taksonomiyası mərhələlərinə uyğun tapşırıq verir. Bloomun mərhələlərinə uyğun tapşırıq vermək məzmun komponentinin elementidir. Ona görə də ikiyə də yazacaq məzmun. Bilirsiniz ki, şagirdlərin hamısının eyni səviyyədə deyillər, materialı da eyni dərəcədə, eyni səviyyədə qavraya bilməzlər. Bu səbəbdən biz məzmunu sadədən mürəkkəbə doğru hazırlayacağımız tapşırıqlar Bloomun xatırlamasından düz yaratmağa qədər olan yəni elementləri özündə cəmləşdirməlidir. Bu səbəbdən də bu olur məzmun. Deməli, bir proses, iki məzmun, belə bir cavab C variantındadır. İkinci sualımızın cavabı da olacaq C bəndi. Üçüncü suala baxırıq. Gülşən müəllimə alt standartı reallaşdırmaq üçün qayda və qanun mövzusunu keçməyi planlaşdırır və bunun üçün beyin həmləsi və karusel üsullarından istifadə etməyin daha məqsədə uyğun olduğunu düşünür. Bu zaman müəllim alt standartın hansı funksiyasını reallaşdırmış olur? Əlbəttə ki, təlim strategiyalarının düzgün seçilməsi. Çünki təlim üsulları və təlim formalarını müəllim planlaşdırırsa, yəni bugün dərsi fərdi, cüd, qrup, kollektivlə mi keçin və yaxud da ki, üsul olaraq beyin həmləsi, karusel, bibö, debat və s. digərlərlə keçin. Yəni, üsulların adları, təlim formaların adları alt standartın hansı funksiyası ilə bağlıdır? Təlim strategiyalarının düzgün seçilməsi ilə bağlı. Ona görə cavabımız olacaq 3-də B bənd. Dördüncü suala baxırıq. Müəllimin kollektivlə münasibətinə aiddir. Kollektivlə münasibətinə aiddir. Rəhbərin qanunlu göstərişlərini müəllimlər tərəfindən yerinə yetirməsi intizam məsuliyyətinə səbəb olur. Bu, kollektivlə münasibət deyil. Müəllim mədəni irsin qoruyucusu missiyasını daşımaqla bərabər cəmiyyətin fəal üzvü olmalıdır. Bu, cəmiyyət, müəllim-cəmiyyət münasibətidir. Məsələn, A variantı rəhbər münasibətidir. Sonra C variantına baxaq. Müəllim peşə fəaliyyətini yerinə yetirmək müqabilində təhsil alanlardan hər hansı bir maddi və qeyri-maddi nemət tələb etməməlidir. Bu, məsələn, təhsil alanına münasibətə aiddir. Y variantına baxın, müəllim milli mənəvi dəyərlərin mədəni irsin qoruyucusu missiyasını daşımaqla bərabər cəmiyyətin fəal üzvü olmalıdır. Müəllim cəmiyyət münasibətinə aiddir. D variantına baxaq, müəllim ümumi vəzifələrin icrasına və əməkdaşlığa mane olacaq rəqabətə yol verməməlidir. Bəli, bu kollektivlə münasibətə aiddir. Deməli, 4-cü sualımızın cavabı olur D variantı. 5-ci suala baxırıq. Kohlberg'in etik dilemmasına əsasən, bəzi uşaqlar oğurluğa göz yuma bilmirlər. Onların fikrincə, əgər hər kəs qanunları pozmağa başlasa, xaos yaranar və cəmiyyət fəaliyyət göstərə bilməz. Buna görə də qanunlara tabi olmaq lazımdır. Bu düşüncə tərzinin sahib uşaq əxlaqi mərhələdə, yəni hansı əxlaqi mərhələdə hesab olunacaq? Hansı əxlaqi mərhələdə? Baxın, qayda qanunun hamı tərəfindən icra olunmağını istəyir. Əgər deyir ki, əgər qanunu pozmağa hamı başlasa, cəmiyyətdə xaos yaşanacaq, cəmiyyət fəaliyyət göstərə bilməz, cəmiyyət idarə edə bilməz. Ona görə də bu qayda qanunların əməl olunmağı səsləyir, səlahiyyət nizam qorumada. Cavabımız olacaq D variantı, konvensional səviyyə, səlahiyyət və sosial nizam qoruma. Bəzən bunu sosial müqavilə ilə qarışdırırlar. Sosial müqavilədə
ədalət axtarışına çıxır. Burada ədalət axtarışına çıxmayıb. Burada ədalət yoxdur. Burada sadəcə qayda qanuna əməl olmaq, yəni qayda qanuna əməl etməklə bağlı məqam var ki, cəmiyyətdə qayda qanuna hamımız əməl eləsək, yəni normal yaşanılan bir vəziyyətə düşər, xaos yaşanmaz. Cavab olur 5-də D variant. 6-cı suala baxırıq. Şagirdləriniz bilməlidirlər ki, onların dərs oxuyub oxumaması sizin üçün önəm kəsb edir. Hətta dərsə heç maraq göstərməyən şagird belə sizin onlara münasibətinizi hiss edəndə dərsinizi pozmamağa və dərsinizdə aktivlik göstərməyə çalışır. Bu, hansı halda belə olmayacaq? Bax, şagirdə sönməz inan bəsləyəndə belə olacaq. Sizin üçün əhəmiyyətli olduğunu hiss edəndə belə olacaq. Şagirdlərinizə müsbət münasibət yaratdığınızda belə olacaq. Düzgün davranış sərgiləsəz, yəni bu da belə olacaq. Amma şagirdə nəsihət və qərara əsaslandırmağa ehtiyac olmayanda, yəni nəsihət və qərarlara əsaslandırmağa ehtiyac olmayanda, deməli, avtoritar rejimdən istifadə edirsiniz. Bu sizi cümləni çaşdırmasın ki, ehtiyac olmadığında. Yəni ehtiyac yoxdur da ki, qərarı şagirdin qarşısında əsaslandırım. Demokratik münasibət sərgiləsəz, humanizm, həssaslıq, empatiya, şagirdlərə seçim imkanı vermək, bərabər tərəfli hüquq, yəni tərəfdaş kimi görmək, onlara inam bəsləsək, onların əhəmiyyətli olduqlarını, bizim üçün əhəmiyyətli olduqlarımızı bildirsək, hər bir halda bu yaxşı müsbət təsir verir. Amma nəsihət verərək qərarı əsaslandırmağa ehtiyac olmayanda bu avtoritar rejimdir. Bu müəllim-şagird münasibətlərinə düzgün istiqamət verməz, müəllim-şagird münasibətlərini tənzimləməz, dağıdıcı təsir göstərər. Bizim onlarla münasibətimizin yaxşı olması üçün biz onlara obyekt kimi baxmalı deyilik. Onlar əşya deyil, obyekt deyil. Onlar yəni subyekt-subyekt prinsipi ilə yanaşmaq lazımdır şagirdə. Deməli cavabımız olacaq 6-da Y variantı. 7-ci suala baxırıq. Müəllim bütün sinifə iş formasından istifadə edərək şagirdlərə sual-cavab edir. Şagirdlərin bəziləri suala tez cavab vermək üçün səs-küylü şəkildə əl qaldırır. Səbr edib yoldaşlarını gözləmək əvəzinə yerindən danışır və dərsin gedişatına mani olur. Bu situasiya ilə bağlı verilənlərdən hansı doğrudur? Baxaq. Müəllimin sinifin idarə edilməsi səriştəsinə sahibdir. Bəli. Niyə? Çünki müəllim sinif idarə edən zaman gözlənti, prosedur, qaydalardan istifadə etməlidir. Və burada biz nə görürük? Sual-cavabla bağlı prosedur yoxdur. Və sual-cavab edərkən səs-küylü şəkildə əl qaldırır, səbr edib yoldaşlarını gözləmir, yerindən danışır. Deməli, burada nə yoxdur? Sual-cavabla bağlı, yəni prosedur yaratmayıb. Prosedurların adlarını əzbər bilməlisiniz ki, situasiyada tez seçə biləsiniz ki, bu gecikməklə mi bağlıdır, sual-cavabla mı bağlıdır, sinifi tərk etməklə bağlıdır, yoxsa summativdə köçürtməklə, yoxsa hər hansı bir fövqəladə təhlükəli halla mı bağlıdır. Bunu bilməsəz, testdə onu tutamayacaqsınız. Hətta bu bəzi situasiyalarda da özünü göstərir. Deməli, cavab olur, A variantı sinifin dairə olmasında problem var. Bu səriştəyə müəllim sahib deyil. Müasir pedagoji nəzəriyyədən xəbərdar deyil deyə bilmərik bu situasiya əsasən. Müəllim-şagird münasibəti düzgün qurulmayıb deyə bilmərsən. Baxmayaraq ki, müəllimin bununla bağlı proseduru var, şagird prosedura əməl etmək istəmir. Situasiyada demir ki, müəllim bununla bağlı prosedur qoyub, yaradıb. O da deyilmir. Ona görə D variantı da ola bilməz. Müəllimin ixtisas bilikləri yetəri olmadığına xaotik prosesdən əmələ gəlmir. Ən belə savadlı ixtisas biliyi olan müəllimin də dərsində, əgər sinifin idarə olmasında problem yaşansa, səs-küy olacaq. Ona görə Y variantı da deyil. Cavab olur 7-də A bəndi. Deməli, 8-ci sual. Bizdən təhsil verənlərin hüquqları soruşulur. Baxaq görə təhsil verənlərin hüquqları hansılardır? Təhsil alanları fiziki psixi zorakılığın bütün formalarından qorumaq, zərərli vərdişlərdən çəkindirmək, təhsil alanların təhlükəsizliyin və sağlamlığının mühafizəsində iştirak etmək bu hüquq deyil. Biz hüquq axtarmalıyıq, bu vəzifədir. Təhsil prosesinin təşkilində və idarə olunmasında iştirak etmək təklif irəli sürmək. Bəli, bu hüquqdur. Beyni yadınızda saxlayırsınız. Səyə baxaq. Təhsil müəssisəsinin tədrisin dilinin xarici dili, tam orta təhsil səviyyəsində təhsilin təmayülü, tədris olunan dərsdən kənar məşğələləri, fakültətivləri sərbəst seçmək bu təhsil verənin yox. Bu şagirdin hüququdur. Ona görə bunu çıxırıq. Mükafatlandırma təltif olmaq müəllimin hüququdur. Bəli, deyini yadımızda saxlayırıq. Əlavə məşğələr, sinifdən xaric məktəbdən kənar tədbir keçirmək bu müəllimin vəzifəsidir. Ona görə Y variantında götürmüsünüz. Təhsil müəssisəsində vəzifə tutmaq, seçkili vəzifələri seçmək və seçilmək. Bəli, biz məktəbdə bizi zorla hansı bir vəzifəyə seçə bilməzdik. Məsələn, deyə bilməzlər ki, Gülanə müəllimə, siz həmkarları sədr olacaqsınız. Deyə bilməzlər ki, Gülanə müəllimə, tutam siz metod birləşməyə rəhbər olacaqsınız. Bu, yəni məcburi deyil, bu hüquqdur. Yəni bu seçimdir. Hüquq bilirsiniz, seçimdir. Mənim müəllimdədir. İstəsəm seçərəm, istəsəm seçmərəm. İstəsəm, yəni özümə qarşı onu tələb edərəm, istəsəm tələb etmərəm. Ona görə
F variantı hüquqdur. Deməli, B, D, F belə bir variantımız bizdə 8-ci sualda D variantı olacaq. 9-cu suala baxırıq, uyğunsuzluğu müəyyənləşdirək. Baxaq görə uyğunsuzluq nədir? İnsident üzərində iş şagirdlərə real həyati bacarıqlar formalaşdırır. Bəli, niyə? Çünki insident üzərində işdə real həyati problemlərdən yola çıxaraq biz problemi çözürük, həll edirik. Ona görə A variantı düzdür. Simulyasiya problemlərə başqasının gözü ilə baxır. Simulyasiya yox. Simulyasiya yox. Rollu oyunda başqasının gözü ilə baxırsan, onun yaşadığı hissi, emosional təəssüratı yaşayırsan. Simulyasiya da yox. Ona görə B bəndi yanlışdır. Digərlərinə baxaq. Mən kiməm, köhnə və yeni biliklər arasında əlaqə müəyyənləşdirmə xidmət edir? Bəli. Bulum kubu məsələyə hər tərəfli baxış formalaşdırır. Bəli, çünki bütün təfəkkürü formalaşdırır. Mövzuya hər tərəfli baxışı təmin eləyəcək. Bu da düzdür. Qızıl dairə dinləyib anlama, oxuyub anlama bacarığını formalaşdırır. Bu da doğrudur. Deməli, uyğunsuzluq yanlış olan variant 9-da olacaq B bəndi. 10-cu suala baxırıq. Müəllim şagirdlərə çətin vəziyyətdə qərar qəbul etmək, problemin bir neçə həlli yolunu tapmaq, əməkdaşlıq bacarıqlarını formalaşdırmaq istəyir. Bunun üçün müəllim problemi müəyyənləşdirir. Şagird problemin həlli üçün təklif olunan yolların müsbət mənfi tərəflərini təhlil edir. Ən səmərəli yol seçilir və bu zaman hansı iş üsulundan istifadə olunduğunu soruşur. Cavab olacaq qərarlar ağacı. Sinyektika ilə qərarlar ağacının arasında gedib gələ bilərsiniz. Səbəb. Hər ikisində problem həll etmə var, hər ikisində əsaslandırma var, hər ikisində müsbət mənfi məsələsi var, amma qərarlar ağacında müsbət mənfi tərəfləri təhlil etmək var. Sinyektikada müsbət mənfi tərəfləri müəyyənləşdirmək var. Problemi müsbət mənfi tərəfini müəyyənləşdirirsən. Amma qərarlar ağacında müsbət mənfi tərəfləri təhlil edirsən, hansını müsbəti çoxdur ona qərar verirsən ki, mən bu həll yolunu seçirəm. Ən səmərəli həll yolu seçilir qərarlar ağacında, problemin səmərəli həll yolunu seçilir qərarlar ağacında, problemin optimal həll yolu seçilir sinyektikada. Bax, bu fərqləri yadınızda saxlayın, sinyektika ilə qərarlar ağacını tapmaqda, seçməkdə köməklik göstərəcək. Cavabımız olur onda D variantı qərarlar ağacı. 11-ci suala baxırıq, cədvələ əsasən uyğunluğu müəyyənləşdirin, PIBUS olan cavabları götürəcəksiniz. Şəxsiyyətin formalaşmasına səmərəli yanaşmalardan biri insanların ətrafa, sosial mühitə münasibətləri müxtəlif olmasına ehtiva etməsi. Bu doğru fikirdir. Bu doğru fikirdir. Bura plus qoyursunuz. Carl Jung insanları onların öyrənmə tərzlərinə əsasən 3 tipə ayırır. Introvert, ekstravert, ambivert. Səhvdir. Introvert, ekstraverti Carl Jung kəşf eləyib. Ambiverti Hans Eisen kəşf eləyib. Ona görə bu fikir yanlışdır. Minus qoyursunuz. Ekstravertlər qərar verərkən şəxsi subyektiv fikirlərinin olmadığından yalnız xarici faktorlara əsasən qərar verirlər. Ekstravertlər qərar verərkən şəxsi subyektiv fikirləri olmadığı kəlməsini demək olmaz. Ekstravertin kifayət qədər şəxsi subyektiv fikri var, sadəcə onu dəqiqləşdirmək üçün onu xaricdə axtarır. Yalnız xarici demək düzgün yanaşma deyil, subyektiv fikri olmadığını demək də düzgün yanaşma deyil. Hətta kitabda da elmi cümlələr şəklində var. Deyir ki, yəni onun özünün şəxsi subyektiv fikri var. Sadəcə xaricə daha çox meyillənir. Ona görə 3 səhvdir. Səhvin altında səhvə plus qoyuruq. İnsanın inkişafı və onun şəxsiyyətinin şəxsiyyət kimi formalaşması bir neçə amilin qarşılıqlı təsir nəticəsində baş verir. Bəli, hansı amildən söhbət gedə bilər? Daxili amillərdən söhbət gedə bilər, xarici amildən söhbət gedə bilər, şəxsiyyətin formalaşmasında irsiyyət var, mühit var, tərbiyə var, bu amilləri də nəzərdə tuta bilər. Ona görə bu da doğru fikirdir, amma yanlışın altında verildiyinə görə minus qoyursunuz. Sualın şərtində uyğunluq istəyir deyə plus olan cavabları götürəcəksiniz. 1-3 B bənd. 11-ci sualda cavabımız B olur. 12-ci suala baxırıq. Diaqnostik qiymətləndirmə ilə bağlı cədvəldə doğru və yanlışı müəyyənləşdirmək lazımdır. Təlimi effektiv təşkil etmək üçün müəllimi məlumatlandıran qiymətləndirmədir. Effektiv təşkil etmək planlaşdırmanı nəzərdə tutur. Doğrudurmu? Bəli, plus qoyuruq. Doğruya. Tədris prosesini tənzimləyir. Şagirdlər tərəfindən məzmunun mənimsənilməsinə kömək edir. Şagirdlər tərəfindən məzmunun mənimsənilməsi aid olur formativ qiymətləndirməyə, ki, yanlışdır. Sonra şagirdin güclü və üzərində işləməli olduğu tərəfi üzə çıxarır diaqnostik. Bəli, doğrudur. Deməli, bir doğru, iki yanlış, üç doğru, dördə baxaq. Nəticələrinə dair yazılı qeydlər təhsil alanların fərdi qovluğunda saxlanılır. Bəli, portfoliyada saxlanılır, bu da doğrudur. Məqsəd və meyarların qavranılmasına yardım edir. Məqsəd və meyarların qavranılmasına yardım olunur. Formativ qiymətləndirmədə, diaqnostikdə yox. Deməli, 5 də yanlış olacaq. Deməli, 1 doğru, 2 yanlış. 3 doğru, 4 doğru, 5 yanlış. 1D, 2Y, 3D, 4D, 5Y. Cavab olacaq 12-də Y variantı. Bax, belə 1 doğru, 2 yanlış, 3 doğru, 4 doğru, 5 yanlış. Y variantı olur düzgün cavab. Gəldik, 13-cü suala baxırıq.
Bizdən effektiv rəy soruşur. Effektiv rəy düzgün, konstruktiv rəy deməkdir. Baxaq görək, hansı rəy düzgündür. Afərin, müzakirələrdə aktiv deyilsən, səsləndirdiyin fikirlərin məntiqi əsası yoxdur, negativdir, həssaslıqla pozulub rəy. Olmaz. Riyazi bilin yaxşıdır, sinifdə ən yaxşı riyazi məsələləri həll edən sənsən müqayisə xarakterlidir. Müqayisə xarakterlidir, olmaz belə rəy. Bu da həssaslığa ziddir. D variantına baxaq. Sual-cavab prosesində bütün suallara düz cavab versən də, summativlərdə bunun əksini göstərirsən. Demək olar ki, cəmi 1-2 sualı düz cavablandırmışsan. Negativə köklənib bu şəkildə rəy vermək olmaz. Cəmi 1-2 sualı düzgün cavablandırmışsan. Hansını düz cavablandırmışam deməliydin, yol göstərməliydin, istiqamət verməliydin. Bu şəkildə rəy verilmir. Rəy inkişafa doğru aparmalıdır, yönəltməlidir, gələcəyə yönəlmiş spesifik, idraki fəaliyyətə həssaslıqla vaxtında çatdırılan. Bax, bu cür rəy doğru rəy deyil. Y variantına baxaq. Afərin, sənin gözəl yaddaşın var. Olmaz, emosional şəkildə verilmiş rəydir. Bütün hadisələri yadında yaxşı saxlayırsan. Kaş ki, digər uşaqlar da sənin kimi olardı. Həm emosiyaya yönəlib 1, həm də ki, müqayisə var, həssaslıqla pozulub 2. İndi S variantına baxaq. Fikirləri ardıcıl vermişsən, lakin sistemlilik bir neçə yerdə pozulub. Yazında informasiyaların düzgün qruplaşması və ardıcılığın yerinin verilməsinə diqqət yetir. Harda problem var onu deyir və istiqamət də verir. Düzgün effektiv rəy hesab oluna bilər və həssaslıqla çatdırılıb, spesifiklik, gələcəyə yönəlib, konstruktiv rəydir. Cavab olur 13-də C variant. 14-də baxırıq. Cədvələ əsasən uyğunluğu müəyyənləşdirin. Bu intellekt növünə malik şagird fəaliyyətlərdən zövq alır. Şəxslər arası, bəli. Fəaliyyətdən zövq alır, çünki cəmaatla işləyir. Böyük sevgi ilə, coşku ilə insanlarla münasibət qurmağı sevir. Yəni, fəaliyyətlərdən zövq alan şəxslər arası kəlməsi tamamilə doğrudur. Qrupları, əməkdaşlığı, fəaliyyətləri çox sevir. Plus qoyuruq. Bu intellekt növünə malik şagird asinxron tədris zamanı çətinlik çəkmir. Refleks etməyi sevir fərd daxili. Asinxron daha çox müəllim vaxt verir, şagird sərbəstdir. İstədiyi vaxtda onu hazırlaya bilər. Yəni, tək sərbəst olaraq ona görə sinxron eyni sinifdə olmağı tələb edir, amma asinxron elə deyil axı. Ona görə bu fərd daxili uyğun gəldi mi? Bəli, tamamilə. Plus qoyuruq. Doğru fikirdir. Bu intellektə malik şagirdlər mühakimə aparmaqla düşünürlər, elmi materiallara maraq göstərilir, məntiqi riyazi düzdür. Mühakimə aparmaq, tənqidi təfəkkürlə bağlı əsaslandırmaq, bəli, bunlar məntiqi riyazi intellektdə var, elmi materiallarda həmçinin maraq göstərmək var, amma yanlışın atdadır, minus qoyursuz. Praktik öyrənməyə maraq göstərən şagirdlər bu intellekt növünə malikdir. Praktik öyrənmə təcrübədən, sınaqdan keçirtməyi nəzərdə tutur. Praktik olaraq yerində, anında onu icra edirlər. Yerini yetirmək, sınaqdan keçirtmək, təcrübə aparmağı sevən şəxslər praktik öyrənməyi sevirlər. Bu bədən kinestetikdədir. Bu da doğrudur, amma yanlışın adda verildiyinə görə minus qoyuruq. Sualın şərtində uyğunluğu soruşur. Uyğun olanlarda 1-2 oldu. 1-2 14-cü sualda eləyir S variantı. 15-ci suala baxırıq. Uyğunluğu müəyyənləşdirin. Bizdən uyğunluq soruşur. Baxaq görə nə uyğundur. Payızda yarpaqların töküldüyünü bilən uşaq harda sarı yarpaq görürsə payız fəslinin gəldiyini düşünür. Piaget nəzəriyyəsi ilə əlaqəlidir. Deməli, B bəndi təcrübəsi az olduğundan daha çox ümumiləşdirmə aparır. Bəli, bax bu Piaget nəzəriyyəsi ilə əlaqəlidir. Təcrübəsi az olduğu ilkin əməli mərhələ deyə bilərik hətta. B-ni yazacaqsınız birə. Bu mərhələnin əsas xüsusiyyətləri biri ayrılıq təşvişi sindromudur. Ayrılıq təşvişi sindromu hissi hərəki mərhələdədir. İndi baxaq görək varmı? Əvvəlcə ətrafda baş verənlərə ancaq refleksiv düşünmə olmadan reaksiya verir. Bəli, refleksiv reaksiya verir, yəni qışqıraraq, ağlayaraq nə isə istəyir, onu nəzərdə tuta bilər. Bu hissi hərəki mərhələnin xüsusiyyətidir. Anı yazacaqsınız 2-yə. Bu mərhələdə olan uşaqlar oyun qaydalarını digər uşaqlara baxıb daha sonra müəyyənləşdirirlər. Riyazi hesablamaları əllərdən istifadə etmədən beynində hesablamağa başlayır. Bax, bu C variantı aid olur 3-ə. Niyə? Deyir, bu mərhələdə olan uşaqlar oyun qaydalarını digər uşaqlara, oyun ilkin əməlidir, gedim onu seçim, yox. Oyun qaydalarını digər uşaqlara baxıb sonra müəyyənləşdirir. Yəni, sonda nəticəyə gəlir, sonda ümumiləşdirmə aparır. Burada söhbət nədən gedəcək? Konkret əməli mərhələdə. Konkret əməli mərhələni harda gördük C variantında? Riyazi hesablamaları əllərindən istifadə etmədən beynində hesablamağa başlayır. Deməli, C-ni də yazacaqsınız 3-ə. 1B, 2A, 3C. 1B, 2A, 3C cavab edir 15-də A variant. 16-cı suala baxırıq. Daniel Goleman'ın emosional zəkə nəzəriyyəsi ilə bağlı hansı fikir yanlışdır? Bizdən səhvi soruşur, səhv mülahizəni tapmaq lazımdır. Bəzi emosiyaları gücləndirmək, bəzi emosiyaları zəiflətmək emosional zəkiyə malik olmağın göstəricilərindəndir. Tamamilə doğrudur. Emosional intellekt həyatı boyu dəyişərək inkişaf edir. Bu da doğrudur.
irsiyyətlə keçmir bir şey eləmir, həyatda formalaşır. Hissləri tanımaq yalnız insanın hansı hisslərə malik olmağını etiva etmir, bu da doğrudur. D variantına baxaq. Özünü dərk zamanı keçilən hisslərin rasional düşüncəyə köklənməsi vacib nüansdır. Özünü dərkdə yox, özünü idarə etmədə. Özünü idarə etmədə. Deməli, özünü dərk zamanı keçilən hisslərin rasional düşüncəyə köklənməsi kəlməsi səhvdir. Özünü idarə etmədə rasional düşüncəyə köklənməlisən ki, aydın rasional düşünəsən ki, heç kimlə münaqişəyə girməyəsən. Y variantı. Emosional intellektə malik olan şəxslər emosiyalar arasında fərqləri müəyyənləşdirə bilir. Bu da doğru kəlmədir. Deməli, 16-da bizdən yanlışı soruşur, cavab edir 16-da D variantı. 17-yə baxırıq. Skinnerin operant şərtlənmə nəzəriyyəsinə əsasən uyğunluğu müəyyənləşdirin. Bizə verib burada müsbət gücləndirici və müsbət cəzalandırma. İndi baxaq görək, hansı müsbət gücləndirmədir, hansı müsbət cəzalandırmadır. Yay tapşırıqlarını tam yerinə yetirən şagirdə müəllim təltifnamə verdi. Yay tapşırıqlarını tam yerinə yetirən şagirdə təltifnamə verirsə, söhbət arzu olunan davranışa görə əlavə var. Bu, müsbət gücləndiricidir. Anı yazırsınız 1-ə. Hər gün dərsə gecikən şagirdi müəllim dərsdən sonra tənbih edir. Bu, dərsə gecikmək arzu olunmayan davranışdır. Tənbih etmək də əlavədir. Bu, olur müsbət cəzalandırma. B-ni yazacaqsınız 2-yə. Kenguru olimpiadasında yer tutan şagirdlərin şəkilləri sinif saytında yayımlanır. Arzu olunan davranışa görə sinif saytında şəkil əlavə olaraq yayımlanır. Bu, müsbət gücləndiricidir. Seni yazacaqsınız 1-ə. Müəllim fiziki tərbiyə dərsində girməyən şagirdlərin valideynə şikayət məzmunlu mesaj göndərir. Dərsə girməmək arzu olunmaz davranışdır və buna görə də mesaj yazır, şikayət mesajı yazır, əlavədir. Bu da olur müsbət cəzalandırma. 1-ə uyğun gəlir aynası, 2-yə uyğun gəlir B ilə D. Cavab olur burada Y variantı. 18-ci suala baxırıq. Cütlərlə iş formasına aid fikirləri müəyyənləşdirmək lazımdır. Baxaq, bu təlim formasını tətbiq edərkən problemin bir neçə nəfərlə həll etmək əməkdaşlıq imkanı yarar. Problemin bir neçə nəfər deyirsə, bir neçə nəfər. Bu, qruplarla işə aiddir. Biri çıxırsız. Şagirdlər biri-birinin işini qarşılıqlı olaraq qiymətləndirir. Biri-birinin işini qarşılıqlı olaraq qiymətləndirir deyirsə, bu cütlərə aiddir. Bunu götürəcəksiniz. Bu təlim forması şagirdlərin biri-birinin baxışlarını daha yaxşı başa düşməsinə, əməkdaşlıq etməsinə, biri-birilərinin qarşısını məsuliyyətdə hiss etməyə imkan yaradır. Bu da cütlərə aiddir. Biri-biri qarşılıqlı deyirsə, cütlərə aiddir. Bu təlim forması bilik bacarıqlarının tətbiqi üçün daha çox şərait yaradır. Fərqli fəaliyyətlər həyata keçirmək olur. Bu qruplara aiddir. Ona görə 4-ü çıxacaqsınız. Bizdən cütə aid iş formasını soruşur. Cavab olur 2-3, 18-də B bəndi. 19-cu suala baxırıq. Müəllim şagirdlərə kitab oğurluğu oğurluq sayılmır deyirlər. Siz bununla razısınızmı sualını verir. Müzakirə formatında olan bu fəaliyyətdə şagirdlər bu məsələ ilə bağlı ortaya mövqe qoyaraq öz fikirlərini müdafiə etmək tələb olunur. Müəllim bu tapşırıq vasitəsilə şagirdlərdə hansı təfəkkürü formalaşdırmağa çalışır, inkişaf elətdirməyə çalışacaq? Əlbəttə ki, tənqidi təfəkkür müzakirə formatında keçir 1, öz mövqeyini ortaya qoyursan 2, öz fikirlərini müdafiə etməlisən 3. Tənqidi təfəkkürün elementləri, hətta taksonomiyanın dəyərləndirmə mərhələsinin xüsusiyyətlərini burada rahat şəkildə görə bilərsiniz. Cavab olur Y variantı, tənqidi təfəkkür. Nəhayət, sonuncu suala baxırıq. Azərbaycanda ot və yem məhsulları bahalaşdığından fermerlərin süd istehsalına marağı azalıb. Elə bu səbəbdəndir ki, ölkəyə süd idxalı kəskin artıb. Mütəxəssislər istehsalçıların getdikcə azalacağını, süd və süd məhsullarının, o cümlədən də kərə yağının qiymətinin bahalaşacağını proqnozlaşdırırlar. Məişətdə istifadə etdiyimiz yağların 60%-ə qədəri təmiz kərə yağı deyil, bitki və margarin yağlarının qarışıqlarıdır. Bu səbəbdən məişətdə istifadə etdiyimiz kərə yağlarına müxtəlif qatqılar qatırlar. Bu da insan orqanizmində kanserogen maddələr yaradır. Kanserogen zərərli maddələrdir ki, hansı ki bunlar insan vücudunda gələcəkdə bir xərçəng yarada bilər. Bu yanaşma fikir veririz necədir? Əlaqəli. Bir-birindən əlaqələndirdi. Situasiya bir-birindən əlaqələndirir. Burada ardıcıl düşünmə yox, burada sistemli düşünmə var. Əgər əlaqələndirə, gəlib yağdan, ot, yem məhsullardan cümlə başladı, gəldin, bitdin xərçəngdə. Deməli, cavabımız nə olacaq? Sistemli düşünmə. 20-ci sualımızın cavabı da olur, C variantı. Ardıcıl düşünmə ilə sistemli düşünməni əgər qarışdırırsınızsa, ardıcıl düşünmədə əvvəlcə bu, sonra bu. Mütləq o alqoritm var. Burada mütləq alqoritm yoxdur, əlaqə var. Bu buna səbəb olur, bu da buna səbəb olur, bu da gətirib buna çıxardır. Bu sistemli düşünmənin ardıcıldan bu şəkildə rahat şəkildə seçə bilərsiniz. Deməli, 20-ci sualımızın cavabı olur C variantı.